Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Xəzərə baxırsınız, Can Güdən efirdədir. Həftədə 5 gün saat 10:30-dan etibarən Xəzərdə mən Doktor Tutu Zeynalovanın təqdimatında bizi izləyirsiniz və biz Can Güdənlərimizlə, yəni həkimlərimizlə bərabər sizə faydalı olmağa çalışırıq. Allah eləməsin, xəstələnsə, haramısa, ağrısa, bilək ki, ən azından kimin yanına gedək və doğru ünvanda olaq. Efir nömrəmizi xatırladım, 012-404-3110 nömrəsini zəng edib öz suallarınızı həkimlərimizə ünvanlaya bilərsiniz və ya Can Güdən Alt Xat Xəzər TV Instagram səhifəsində də öz suallarınızı, fikirlərinizi bildirə bilərsiniz. Bugünə olan koronavirus haqqında statistikanı nəzərinizə çatdırım. Azərbaycanda son sutkada koronavirus infeksiyasında 1477 yeni yoluxma faktı qeydə alınıb, 628 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə analiz nümunələri müsbət çıxan 21 nəfər vəfat edib. Keçi dalım sponsorlarımız haqqında məlumata verilişimizin xüsusi sponsoru Sanlab Laboratoriyasıdır. Sanlab Laboratoriyasında 3000-dən çox müxtəlif tipli analizlər həyata keçirilir. Laboratoriyada Amerika Birləşmiş Ştatları, Yaponiya, Almanya, Fransa istehsalı olan cihazlarla təmin olunmuşdur və qeyd edim ki, mütəmadi olaraq müxtəlif beynəlxalq akreditasiyalardan keçən laboratoriya Türkiyə, Almanya, İngiltərə və s. ölkələrin laboratoriyaları ilə əməkdaşlıq etməkdədir. Sanlab Laboratoriyasının əsas missiyası müştərilərinə doğru, dəqiq və sürətli xidmət göstərməkdir və hal-hazırda laboratoriyada check-up müayinə paketlərinə endirimlər var. Sanlab Laboratoriyasının Instagram səhifəsinə daxil olub bu haqda məlumatlana bilərsiniz. Digər sponsorumuz isə Sənan Xankişiyev diş implantasiya mərkəzidir. Sənan Xankişiyevin də sizə xoş xəbəri var. Belə ki, implantasiyaya düz 30% endirim var və biz seçilmiş xəstələrdən birini pulsuz əməliyyat edəcəyik. Bu haqda birazdan danışacağıq. Amerika ağız implantologlarının fəxri diplomatı Doktor Sənan Xankişiyev öz xidmətlərini sizə təqdim edir və klinikada aparılan müayinələr ən müasir üsulla və ödənişsiz həyata keçirilir və qeyd edim ki, burada lazer texnologiyası, lazer cərrahiyyəsi yüksək səviyyədə aparılır. Təşəkkür edirik bizim sponsorlarımıza və elə Doktor Sənan Xankişiyev hal-hazırda bizim studiyamızın qonağıdır. Ağız və üst çənə cərrahı, Amerika ağız implantologlarının fəxri diplomatı və Azərbaycan Tibb Universitetinin dosenti siz doktor, yoxsa hələ yox, inşallah olarsınız, müəllimsiniz, o zaman dərs deyirsiniz. Biz bugün nə qədər təcrübəli olsa da implantasiyadan danışacaq yenidən, çünki suallar çox gəlir. İnsanlar maariflənmək istəyir bu mövzuda. Çünki siz elə şeylər danışırsınız ki, bunu hər həkim demir xəstəyə gedəndə. Çünki insan nə qədər çox bilsə proses haqqında ki, mən gəldim, mən o xəstəxanada nə gözləyir, hansı müayinənin dalıcan hansı aparılmalıdır, hansı prosedurun dalıcan nə olmalıdır, bu mənim nə qədər vaxtım alacaq. Yəni, sən bilməlisən ki, nəyə gedirsən, deməkdə bu diş implantasiyası maddi mənəvi sənə nəyə başa gələcək. Təbii ki, biz implantlardan danışırıqsa, biz son illər bu implant sözünü çox eşitdik. Üstünlükləri nədir? Niyə implant, məsələn, daha öncə nə ilə əvəz olunurdu? İmplant yox idi, bəs biz necə yaşayırdıq? Sualı yaranır istər-istəməz. Dişlərimiz mi daha çox çürüməyə başladı? Yoxsa biz qulluq etmədik mi? Yoxsa ekologiyadan mı? Nədən belə oldu ki, implantlar gündəmə gəldi? Yəni, gündəlik baxım istəyir dişlər və əgər biz baxmırıq, 6-7 aydan bir diş doktora üst tutmuruqsa, kariyes və kariyesin ağırlaşması kimi proseslər baş verir. Hətta ikim uzun müddət protez istifadə edir, onun da problemləri meydana çıxır. Diş ətin qaçması, simi sovrulması, aşağı üçdə bir hissəsi sifətin, yəni deformasiyası, dodağın, qırışların, yəni dodaq, damaq, o qırışlar hansılar ki, dəridə mövcuddur, içəriyə doğru başlayır batmağa və dodaqlar da daxilə doğru gedir və bu estetik olaraq yaşlı insan kimi pasiyenti göstərir və bunlar hamısı ağırlaşma gedir. Yəni, bu protezi uzun müddət istifadəsi ağırlaşma. Yəni, xaricdə özünüz bilirsiniz ki, ümumiyyətlə, protezlərdən demək olar istifadə olmur, yəni müvəqqəti konstruksiyalar və əgər digər 80-90 yaşında insandırsa, yəni onun ağız boşluğunda cəmi 4 implant, 2 implant istifadə eləmək olarsa, o zaman protezi istifadə eləmək olar. Amma digər üsullarda, 90% hallarda ümumiyyətlə, protez məsələyətli deyir. Ümumiyyətlə, bilirsiniz, maraqlı bir faktı nəzərinizə çatdırım. Son zamanlara qədər diş protezi Britaniya adalarında məşhur toy hədiyəsi idi. Belə ki, insanlar onsuz da tezliklə dişlərinin töküləcəyini bildikləri üçün özləri gənc yaşlarında onların tökülmə prosesini sürətləndirirmişlər. Yəqin implantlardan xəbəri olmadı. Yox idi. Sonra artıq implantlar gündəmə gələndə insanlar başa düşüb ki, sən demə, mən sağlam qocala bilərəm və implantlarla sağlam dişlərə sahib ola bilərəm. Çünki tibbdə sübut olunub ki, möhkəm dişlər bilavasitə insan yaddaşına da təsir edir. Yəni, ağız boşluğumuzun sağlamlığı əslində bir çox
orqanlarımıza təsir edir. Elementar olaraq biz yemək yediyimizdə qidanın rastlaşdığı ilk yer ağız boşluğu. Burada dişlərin sağlamlığı, damaqların sağlamlığı, dad reseptorları və s. buna çox önəmlidir. Pasiyent nəzərə almalıdır ki, əgər uzun müddət protez ağız boşluğunda mövcuddursa, yəni diş əti və sümü problemləri çox-çox böyük bir problem yaradır onun özünə. Və bizə üst tutanlar, belə pasiyentlər, artıq onlara deyirsən ki, əlavə sümü köçürməsi lazım. Və burada 4 implant, 2 implantla alınmır, yəni 6 implant lazımdır. Konstruksiyanı elə yerləşdirmək lazımdır ki, gələcəkdə implantlar tərpənməsin, diş əti və sümü qaçması olmasın. Artıq bu əməliyyatlardan, əlavə əməliyyatlardan pasiyent imtina edir. Çünki deyir ki, mənim yaşım çoxdur, imkanım çatmır, mən protezlə bilmirdim bu dərəcədə protez istifadə eləməsi ziyanlıdır. Bilsəydim, 10 il bundan qabaq gələrdim. Doktor, artıq indi gecdi. Həqiqətən görürsən ki, 10 xəstədə 7-sində imtina cavabları gəlir. Ona görə ki, onlar hazırlıq döyür bu proseslərə, hazırlıq döyür sümü köçürməsinə, hazırlıq döyür, gəlir 2 implant qoydurmağa, meydana çıxır 4-6. Yəni, bunlar maliyyə tərəfi də ağır gəlir pasiyentə. Ona görə bunlar imtina edir bu prosedurlardan, təəssüf ki. Ona görə efir vasitəsində demək istəyirdim ki, vaxtında müraciət etməsi və protezin əgər problemi varsa, sürtürsə, döyürsə, məsəl üçün, diş ətini qaçırdırsa, yara yaradırsa, dərhal doktora üst tutmaq və bu seçimdən azad olmaq lazım. Ona görə ki, bu protez problemlərə doğru gətirir. Hansılar ki, problemləri indiki zamanda, indi pandemiyadır, çətin dövrdür, pasiyentlər bizdə görür ki, maliyyə problemi yaşayır. Ona görə də çətin ya orta malicələr, hansılar ki, öncəsi 3 il, 5 il rahat-rahat razılaşırdı, indi deyir, maliyyə tərəfindən mən buna gedə bilmirəm. Bəs ona belə çıxır ki, sümü sağlam deyilsə, o zaman o implantlar tutmaya bilər və yaxud implantlar... Sümü, əgər uzun müddət pasiyent protezlə istifadə edirsə, artıq sümüydən sümü alaməti qalmır. Deformasiya. Bəli, deformasiya. Yoxsa yeyilir, nə baş verir o sümüydən? Burun altı nahiyyədə, məsəl üçün, bax, burada biz görürük, burun altı nahiyyədə sümü qaçması daha da çoxdur. Hədə burada biz yerləşdirdik. Yer dəyişmə mi olur, doktor? Həm yer dəyişmə, həm diş əti qaçması, həm sümü qaçması. Biz adətən öyrəşmişik ki, burunun altında, burun nahiyyəsində 12, 14, 13 mm hündürlüyü də sümü olmalıdır. Yəni, belə pasiyentlərdə, bundan da pis pasiyentlərdə, hansılar ki, bizə üst tutur son vaxtlar, yəni onlarda burun altında ümumiyyətlə sümü yoxdur. Protez hamısını dağıdıb. Çünki burun altında ön kəsicilər, dişlər, bilirsiniz, mərkəzi kəsici, köpək, orada sümü ensiz, onsuz da ensiz sümüydür. Biraz da yeyilir. Uzun müddət, 10 il, 8 il, 5 il protez istifadə pasiyentlə, qadınlarda, kişilərdə burun altında köpəkdən köpəyə qədər 6 diş səviyyəsində ümumiyyətlə sümü mövcuddur. Arxalara da gedəndə qaymır cibləri düşür, çökür aşağı və burada da sinus lift proseduru, sümü köçürməsi biz təklif edirik. Avtomatik olaraq pasiyent deyir ki, arxada sümü köçürməsi, burun altında sümüyüm yoxdur. Ay doktor, mən bilmirdim bu belə çətinliydi filan, sağolaşır. Həm bu protez getdikcə dağıdır, deyirsən ki, yaxşı, taxma protezi dəyişir. Nəzərə alsaq ki, bir də yaşa bağlı osteoporoz yarana bilər. Yaşa bağlı osteoporoz, sümü qaçması protezdən bağlı və ən təəssüf ki, o pasiyent seçimi artıq edə bilmir. Ona görə ki, problemi böyükdür, implant sayı az dövr, 1-2 dövr, sümü qoyulması lazım. Məsəl üçün, bizim pasiyentin valideynləri gəlir, bizə deyir ki, doktor, bizə də bu prosedur apar. Həmin pasiyentə kimə ki implant etdirmirsən, neçə müddət qabaq, valideynində belə bir problem çıxanda, iki tərəfli sümü problemi, burun altında sümü yoxdur. Artıq mən eşitdim valideyni ki, deyir ki, yox, mən neçə il, məsəl ki, mən bu protezlə yaşayaram, yaşayaram, mən bu prosedura gedə bilmirəm. Ona görə ki, vaxtında müraciət etməyibdir. Qorxu, stres faktoru, diş doktordan qorxu. Protezin uzun müddət istifadəsi. Yəni, qocalmağı gözləmək lazımdır implantlar? Yox, yəni protez durmur və ümumiyyətlə, dişlər çəkilibsə, dərhal implantdan istifadə eləmək lazımdır. Əgər biz istəyirik maliyyəmizi ekonom eləyək, biz istəyirik bunu dərhal tez etmək, 6-7 ay gözləməmək, 1-2 ay ərzində bu dişləri bərpa eləmək, biz dərhal diş implantları istifadə eləməliyik və sümü qaçmasına imkan verməməliyik. Mənim yaşıdlarımı bilirəm ki, uşaqlığının qorxulu xatirələri o protezlərlə bağlıdır. Nənələrimiz o axşam stəkan içində qoyur. Yəni, mən pasiyentə deyirəm ki, məsəl üçün, həmişə deyirəm, təsəvvür edir, sizin neçə yaşınız var? Deyir, məsəl 55-60. Deyir, siz hər gün onu yumalısınız, o protezə, qullu qiyyəni, qoymalısınız kənara. Sər durmalısınız, ailə üzvləri var evdə, uşaq var, yoldaşımız var. Sər durmalısınız, onu yenə yumalısınız, taxmalısınız onu.
güzgün qabağında. İncidirsə getməlisiniz doktora, müəyyən müddət bir taxmamalısınız. Yəni bu özü bir sosial bir problemə çevrilibdir. Amma ağızda öz dişimiz olanda siz bunu çıxartmaq, taxmaq, buna gigiyena yumaq, onu digər bir yerdə saxlamaq, məsəl üçün xüsusi suda, əgər bu içi yumşaqdır, ya da ki, məsəl üçün xüsusi onun, yəni, qutuları olur, onu daxilinə qoymaq, oradan yenə də gigiyenaya baxıb istifadə etməsi, o özü də psixoloji təsirdir, düzdür mü? Ona görə də ondan 50 yaşında insan özünü, yəni, düşünür ki, 30-35 yaşında insan kimi hiss edir. Yəni, kimə sol versin, heç kim özünü yaşlı hiss eləmək istəmir axı, düzdür mü? Elədir. Bəli, cavan hiss edir ki, doktor, mən özümü o sanki 30 yaşında bir insan edirəm, 30 yaşında insan. Yəni, siz beynində düşünürsünüz, psixoloji düşünürsünüz, siz cavansınız. Deyir, bəli. Siz, axı, necə bunu qəbul edirsiniz, mən özüm? 30 yaşında insan protez taxa bilərmi? Deyir, yox. Nə bilim, deyir, elədilər, dişlərimi çəkdilər. Bəs bədən necə qəbul edir implantları? Yaşlı insanların bədəni daha çətin qəbul edir. Bu implantasiya özü istifadə olunması yaşlı insanlar üçündür. Cavanlarda diş itkisi, özünüz bilirsiniz, xaricdə tək hallarda olur, nadir hallarda olur. Biz bilirik ki, orada karies belə bir dənə diş plombunu qoymaq üçün öncəsi bir ay doktora yazılır və o karies üstündə patient əsir ki, doktor, burada bir istiyaz soğuğa oxumuşam, reaksiyam olacaqmı, olmayacaqmı? Bu keyləşdirməsinin iğnəni vurandan sonra məndə bir narahatçılıq olmayacaqmı? Biz klinikalarda Amerikada bu implant xəstələri az-az görərdik. Mən hətta sual verəndə caraqları ki, bizdə sizin kimi belə siz göstərirsiniz keyslər, vakaları. Yəni, belə bir patientlər bizdə ildə 1-2 dənə olar olmaz. Həm də bu, böyük pul tələb edir. Yəni, bu, minlərlə, 100 minlərlə dolurdu. Bəli, insan bir dənə kariyası sığorta ilə, bir dənə plomb qoyulması, bir kanal müalicəsini belə 1-2 ay öncəsi dantistə yazılır. Halbuki dişin itirilməsi böyük bir faciədir. Onlar da kitabdan, internetdən açır, araşdırır, mariflənməsi yüksək səviyyədə var ki, bir dişin itirilməsi mədə bağırsaq sistemini 20% pozur. Oynaq başın, yəni gizqaq çənə oynağı, oynaq başın tamamilə sıradan çıxardır 20-25%. Ona görə bir diş çəkilməsi varsa, öncəsi, əgər o klinikada cərrah fəaliyyət göstərmir, öncəsi danışılır cərrahla, öncəsi anesteziyoloji, yəni xidmətlə danışılır. Patient deyir ki, mən stres yaşamaq istəmirəm, bunu mən yatızdırın etin və onu öncəsi gəlirlər, orada bir ekip yığışır, bir implantı, yəni əkilməsinə belə 20-30 dəqiqə vaxt səhv olunur və patient üçün o böyük bir problemdir ki, bu dişi çəkdilər, təmizlədilər ətrafını, implant yerləşdirilər, dərhal düşünür müvəqqəti konstruksiyada, çünki dərhal dişi çəkir, bilir ki, belə bir şey var, həqiqətən bir gün ərzində müvəqqəti konstruksiya hazırlanır. Yəni, biz belə patientləri az-az görərdik orada, klinikalarda. Çoxsu müalicə ilə, o geyinik təmizlənmə ilə, ultrasəs, ağardılması, vinir, yəni patientlər xidmət edir ağız boşluğunda. Bizim tamaşaçıların sualı varsa 012-404-3110 nömrəsinə zəng edib suallarınızı ünvanlaya bilərsiniz. Ağız boşluğu sağlamlığı ilə bağlı, dişlər, damaqlar, implantlar və çənə əməliyyatları ilə bağlı və ya Cangüdən Altxat Xəzər TV Instagram səhifəsində suallarınızı yaza bilərsiniz. Qeyd edim ki, biz bu ayın sonuna kimi artıq pasiyentimizi seçəcəyik və Sənan doktor bir xəstəni bizim tamaşaçılarımızdan, maddi durumu problemli olan bir xəstəni ödənişsiz əməliyyat edəcək. Cangüdən Altxat Xəzər TV Instagram səhifəsinə siz öz şəkillərinizi göndərə bilərsiniz çənə əməliyyatları və implantasiya üçün və hal-hazırda da qeyd edim ki, Sənan Xankişi Diş İmplantasiya Mərkəzində implantasiya üçün 30% endirim var və bu da çox ciddi rəqəmdir əslində, çünki implantasiya elə də ucuz prosedur deyil. Buyurun, doktor, məsələn, elə gəlin bu şəkil üzərindən danışaq. Burada nə olunur? Yəni, burada biz göstərmişdi öncəsi bu pasiyenti, yəni ön dişləri qorunub saxlanılmışdı, arxada dişləri itirmişdi. Və arxada və yuxarı çənində, məsəl üçün, implantlar qoyulmuşdu və sonunda görürsünüz, ağardandan sonra ön dişləri və geriyə doğru, məsəl üçün, keramik konstruksiyaları yerləşdirəndən sonra artıq heç seçilmir ağız boşluğunda ki, patientdə problem var. Bu formada biz bunları yerinə yetirdik və patient cavan patient idi, məmnun qaldı, yəni razı qaldı, çeynəmə funksiyası yüksək səviyyədə oldu. Yəni, ona görə də biz deyirik, vaxtında patientlər üst tutsunlar doktorlara, vaxtında bu diş implantasiyadan istifadə etsinlər.
bu yine müalicə deyir, karis deyir, diş daşlarının təmizlənməsi deyir. Prosedur səslənəndə ki, məsəl üçün diş əti açılır, implant qoyulur, üstünə lazım olsa bir iki tikiş qoyulur. Pasiyentə bu çətin gəlir. Həm də bu maliyyə tərəfindən də üst-üstə gələndə əlavə bir neçə çətinliklər pasiyent üçün yəni hansısa bir təsir göstərir. Ona görə vaxtında bunu etməsi, vaxtında bunun yəni düzgün formada protokol uyğun aparılması həm sümük köçürməsindən bizi azad edir, həm çox sayılı implantasiyadan azad edir və qonşuda ətrafda əgər salamat dişlər varsa, protez istifadə olunursa uzun müddət, o dişlər də sıradan çıxır, artıq o dişlərin də çıxarılması tövsiyə olunur. Ona görə də belə bir dişlərin orqanların saxlanması şərti ilə boş yerlərə implantın qoyulması, yəni burada göstərdiyimiz kimi daha məqsədə uyğundur. Bir tamaşaçımız yazıb bizə Instagram səhifəsinə, mən yemək yiyəndə çənəmdən səs gəlir, bu ətrafdakiləri də narahat edir, bu nəyə bağlı ola bilər və bunun problemin həlli var mı? Bu yaxınlarda bizə bir neçə belə pasiyentlarımız oldu, səslə bağlı, ağızının açılması məhduddur, ağırlıdır, baş ağrıları səhər duranda olur, boyun ağrıları. Bu gicqaq çənə oynağın xəstəliyi də artroz adlanır və bu çox vaxt revmatizmlə bağlı olur. Bizə bu yaxınlarda xaricdən bir pasiyent müraciət eləmişdi. Hər bir problemlərini biz pasiyenta izah eləmişdik ki, bu revmatizmlə bağlı ola bilər. Gecə bruksizmi var, dişləri əsəbə nevroloji faktorla bağlı dişləri gecə sıxır bir-birinə sürtür pasiyent və dişlər sıxılanda gecə böyük bir təzyiqlə oynağa mənfi təsir edir və oynaq sıradan çıxır. Ona bu pasiyent üçün bruksizmə qarşı gecə kappaları istifadə olunmalıdır. Oynaq başının xəstəliyi ilə bağlı revmatizmi yoxlanmalıdır. Hər bir üç faktor yoxlanmalıdır. Özünüz bilirsiniz, revmatizm də aşkar olunarsa, pozitiv çıxarsa, yəni bu konservativ yoluna malicə olmalıdır. Biz tərəfdən isə dişsizlik problemi, yəni dişsizlik özü də oynaq başını sıradan çıxardır. Biz görürük, məsəl üçün, bir tərəfdə pasiyent yətən bəli eləyir, ya imkan olmur, 3 dənə, 2 dənə, 4 dənə dişi yoxdur. Yalnız sağ tərəfdə çeynir və sağ tərəfdə çeynəcəcə ağız başlayır, yəni ağız boşluğunda ağrılar müşahidə olunur. Sağ gicqaq çənə oynağında, yəni oynaq başında sürtülmələr, xırt tıq tıq səslər və belə səslər müşahidə olunur ağızı açıb bağlayanda və pasiyenti o çox narahat edir. İzah eləndə ki, siz solda dişiniz yoxdur. Siz yalnız sağla yiyirsiniz, deyir, hə, mən sağla yiyirəm, sərt də yiyirəm, yumşaq da yiyirəm. Siz oynaq başı üçün imkan yaradılıb, yəni orqanizmdən iki tərəfli yemək. Siz bir tərəfi yükləyirsiniz iki qat, əlbəttə digər tərəfdə yüklənmə yoxdur. Bu oynaq başı sağ artroz baş verir, sağ oynaq başının artrozu və solda nisbətən az yenimə baş verir. Siz bu yana implantlar əkdirin. İki tərəfli yiyəsiniz. Yəni, bir də görür, ön dişlər, məsəl üçün, bax, belə yenə bu şəkildə qayıdaq. Bax, belə bu formada ön dişləri var, 6-7 dişi yuxarıda, 8 dişi, arxada dişi yoxdur, doktor, başlayır öndə yeməyə. Axı, bizdə yaradılıb funksiya necə? Ön dişlərlə dişləmək, arxa dişlərlə çeynəmək. Bütün funksiya aparılır ön dişlərlə və oynaq onu xoşlamır. Hər iki oynaq başı elə bil düzgün formada funksiya göstərmir. Və ön dişlərlə yiyəndə həm ön dişlər yiyilir, patoloji sürtülmə baş verir, həm oynaq başı sıradan çıxır. İki tərəfli artroz, ağrılar, boyun, baş ağrıları, hətta psixiatra qədər o pasiyentləri aparırlar, MRT eləyirlər, KT eləyirlər, rengen eləyirlər, tapa bilmirlər, nevralgi ilə alaqəndirirlər, qaymarit ilə alaqəndirirlər. Biz görürük, əllərində 50 dənə sənətlə gəlir üstümüzə. Burada yalnız ağız boşluğunu açandan sonra görürük, arxada geriyədə doğru dişlər yoxdur. Artıq bizə bəllidir ki, bu oynaq xəstəliyidir. Burada implantlar istifadə olmalıdır. Digər hallarda revmatizm aşkar olunarsa, pasiyent 2-3 aylıq bizim olmur. Olur revmatologun müalicəsində, yenə də bizə üst tutur. Əgər gecə bruksizmi varsa, gecə kappası istifadə eləmək lazım, implantları istifadə eləmək lazım. Elə olur ki, oynaq başını gərginləşdirən, problem verən, əlavə problem verən ağıl dişləridir. Çənəyin atamam çıxan, onlar əlavə ağrılar verir və pasiyent üçün stres yaradır, ağrı yaradır. O ağıl dişləri də aradan götürmək lazımdır. Dərin dişləm, dərin dişləmdə olur, yuxarı dişlər gəlib aşağı dişlərin diş ətlərinə qədər toxunur. Əlbəttə, orada ortodontik müalicə lazımdır. Birinci, konservativ yolla müalicə, xondroprotektorla, bilirsiniz nə dərmanlar da onlar. O dərmanlar təsir edir oynaq başına və ortodontik müalicə. Təəssüf ki, bu pasiyentlər bizə gec müraciət edir. İntiqam müəllim telefon xəttindədir, görək onun problemi nədir. Hər vaxtınız xeyir olsun. İntiqam müəllim, hər vaxtınız xeyir olsun. Vaxtınız xeyir, xanım. Mənim sualım doktoradır. Buyurun, işləyirik sizi. Mənim
dişlerim вообще demek olar ki bir 13 ildi, 13 ildi yoktu. Ondan bıra bir dəfə düzeltirdim. Yani istifadə eləmədim şeylerim. İndi mende demek olar ki damak deyilən şey yoktu da paçlıktı. Elə demek olar ki damak yoktu. Bir dəfə getdim, protest düzeltirdim. Saxlaya bilmədim de. Nə yedim damağın altına gedirdi, şey eləmədim. Ona ne eləmək olar ki damak, yani... Üst dişleriniz var sizin? Protesti saxlaya bildim o damakta. İntiqam əlim, üst dişleriniz de yoktu, yoxsa üstdə var? Üst dişlerim var, protesti onu saxlayıram. Aşağıda saxlayabilirsiniz. Ondan. Yaşınız necədir? Yaşım 55. 55. Aydındır mı sual? Bayaq dediyimiz kimi, yəni klasik suallardır, yəni sağ olsun. Klasik suallar, yəni protez aşağı çənə dayanmır, yuxarı çənə dayanır. Ona göre yuxarı çənədə heç olmasa diş əti, əzələ, yəni elə yerləşib dodağın quruluşu protez dayanır. Təəssüf ki, pasiyentdə aşağı... 13 ildir, 12-13 ildir artıq. Bəli, əlbəttə ki, hətta 2-3 ilə də bu problem baş verə bilər. Burada yenə biz tövsiyə edirik implantasiya. Diş implantları 4 ya 6 implant. Bir damağım yoxdur. Bəli, damağı yoxsa 4 ya 6 implant. Yəni əkilir bu formada deyək. Və ondan sonra dişlər qoyulur. Amma yəni bu endirimlərlə, maliyyə tərəfindən deyə bilərəm. Əgər pasiyentin hətta gücü çatmır, biz son vaxtlar görürük 4 ya 6 implant istifadə eləməsinə. Biz məsləhət edirik 2 implant qoyulmasına. Alt üst çənələrdə deyə 4 implant və o 2 implant üzərinə yenə o protezi fiksasiya eləmək. A, ki dayansın. Yəni xüsusi ataçmenlərlə, xüsusi fiksatorlarla protez dayanır, 2 implanta oturur. İldə bir dəfə təəssüf ki, o xüsusi rezinlər, başlıqlar dəyişilir. Pasiyent öncəsi bilməlidir, hər il o rezin başlıqları dəyişməlidir. Amma pasiyentlər məmundur. Ona görə ki, implant üzrə gələn dəfə biz o modeli göstərərik siz efir vasitəsilə. 2 implant üzərində protez elə möhkəm oturur, pasiyent onu çətinliklə çıxardır. Getdikcə istifadə elədikcə 6-7 ay, 10 ay tədricən, yəni bu rezinlər, başlıqlar boşalır. Axırda pasiyent üst dur bizə 1 ilə, 1 il 2 aya deyə 3 aya mı? Bu doktor yenə boşdur, protez oynayır. Biz sifariş edirik onu şirkətdən. 2 dənə implant qalır. İmplant qalır. 2 dənə başlıqları protezin daxilində dəyişirik, pasiyent yenə məmnun gedir. Yəni ildə bir dəfə bu formada il yarımdan bir bunları dəyişmək şərti ilə əlbəttə ki bu variantda yəni yolda yəni imkan yaradır ki yüksək səviyyədə iş aparılsın. Bir şey deyim, bu belə pasiyentlər bir cərrah olaraq bilirsiniz. Bizə üst tutur, uzun müddətli pasiyent protez gəzdirən, hətta onlarda çənə sınığı müşahidə olunur. Yəni ona görə ki, protez diş ətini, sümüyü yiyir, xüsusən aşağı çənəni. Və bir tərəfdə sümüyü o dərəcədə nazirləşir, 3 mm, 4 mm patoloji sınıq yaranır. Pasiyent gəlir bizə ki, çənə sınıb. Necə olub? Protez o qədər yiyib çənəni, bir tərəfdə, yəni qüvvə verəndə, çeynəyəndə çənənin bir tərəfi sınır. Artıq onlarda implantasiyadan əlbəttə ki, yəni pasiyent dərhal implant qoya bilməz və biz o çənəni bərpa edirik xüsusi rekonstruktiv lövhələrlə əməliyyata götürürük. Ondan sonra 6 aydan sonra sümü köçürüb implant qoymaq lazım. Ona görə belə pasiyentlara demək lazımdır ki, o çənənin sınmasına protez vasitəsilə çatdırmasın. Yəni vaxtında diş implantasiyadan istifadə eləsin. Aydındır. Bir də bir məsələ toxunmaq istəyirəm. Kimə implant etmək olmaz? Qadağandır. Kimə etmək? Yəni hamiləlik dövrü, yəni əks göstərişdir. Virus aktiv infeksiyalar, yəni qiç infeksiyası xüsusən də aktiv hansısa bir mərhələlər əks göstərişdir. Bir də onkoloji aktiv xəstəliyi, yəni radioloji müalicə zamanı, kimyoterapiya müalicə zamanı və retsiziv baş verirsə, onkoloji xəstədir, xəstəlik təkrar qayıdırsa, metastazı var, yəni bir digər bir problem var. Əlbəttə bu əks göstərişdir. Kəskin insult infak zamanı 6 ay gözləmək lazım. Ondan sonra implantasiya yəni mümkündür. O formada. Mən icazənizlə sponsorlarımız haqqında məlumat vermək istəyirəm. Verilişimizin xüsusi sponsoru Sanlab laboratoriyasıdır. Sanlab laboratoriyasında 3000-dən çox müxtəlif tipli analizlər həyata keçirilir və laboratoriya Amerika Birləşmiş Ştatları, Yaponiya, Almaniya, Fransa istehsalı olan cihazlarla təmin olunmuşdur. Qeyd edək ki, Sanlab laboratoriyası nəticələrinə tam əminliklə güvənə bilərsiniz, çünki Sanlab laboratoriyasının əsas missiyası müştərilərinə doğru, dəqiq və sürətli xidmət göstərməkdir. Hal-hazırda qadınlar üçün tam check-up müayinəyə xüsusi endirim təklif olunur. Səhifədən daxil olub məlumat ala bilərsiniz Instagram səhifəsindən və gedib Sanlabda
əminliklə bütün analizlərinizin dəqiq cavabını götürə bilərsiniz. Verilişimizin sponsoru Sənan Xankişiyev Diş İmplantasiya Mərkəzidir. Amerika Ağız İmplantologlarının fəxri diplomatı Dr. Sənan Xankişiyev öz xidmətlərini sizə təqdim edir. Klinikada aparılan müayinələr ən müasir üsullarla və ödənişsiz həyata keçirilir. Burada lazer cərrahiyyəsi yüksək səviyyədə təmin olunub və hal-hazırda mərkəzdə implantasiya əməliyyatlarına düz 30% indirim var. Gedin və sağlam dişlərə gözəl təbəssümə sahib olun. Suallarınız varsa bizə zəng edə bilərsiniz. 012-404-3110 bizim studiyamızın əlaqə nömrəsidir və Cangüdən Alt Xət Xəzər TV Instagram səhifəmizdir. Biz tamaşaçılarımızdan, imkanı az olan tamaşaçılarımızdan birini seçib Sənan doktora həvalə edəcəyik, onu pulsuz əməliyyat edəcəyik. Şəkillərinizi də məhz Cangüdən Alt Xət Xəzər TV Instagram səhifəsinə göndərin. Baxıb bərabər seçim edəcəyik. Sənan doktor, bir sual da gəlib bizə. Deməli, breket yerləşdiriblər uşağın ağzına 15 yaşında, amma problem yaranıb və həkim belə qərara gəlib ki, bu uşağın ağzındakı dilinin böyük olmasına bağlıdır. Olur mu belə hadisələr? Dilin böyük olması düzdür, makroglasiya adlanır, var belə bir problemlər, amma bu breketə yenə də müəyyən bir təsir etməməlidir, yəni peşəkarcasına yanaşmaq lazımdır. Bilirsiniz ki, öncəsi breket öncəsi ağıl dişləri çıxmalıdır, xaric olmalıdır çənədən, iki aşağıda, iki yuxarıda. Ondan sonra breket yerləşdirilməlidir və yenə də makroglasi varsa, yəni bunun qabağını almaq olar. Yəni ortodontik müalicə zamanı, yəni xüsusi instruksiyalar, yəni çənələrin böyüməsi ilə bağlı, yəni xüsusi qurğular, aparatlar. Yəni, belə bir problem yaradmamalıdır. Mən efirdə sonra deyərəm, həkim nə təklif eləyib o xəstəyə? Yəni, yəni ki, zarafat eləyib, çünki belə bir şey yoxdur. İkinci növbəti sualım nəylə alaqədardır? Bəzən görürük ki, implant yerləşdirilib, amma implant ətrafı sahədə iltihab yaranır və bu xəstəni narahat edir. Bunun səbəbi nədir? Əməliyyatdan öncə xəstə yaxşı hazırlanmır deyə, yoxsa implant qoyulandan sonra qulluq düzgün olur deyə? Yaxşı sualdır, çox yaxşı sualdır. İndi bizim bu sualla bağlı periimplantit adlanır. İmplant ətrafında ətraf toxmaların iltihab prosesi. Bizim bir məqələmiz var onunla bağlı. Bu yaxınlarda çap olunmalıdır. Yəni onu demək istərdim ki, implant düzgün qoyulmalıdır. Protokol əsasən. Xüsusən də cərrahi üsullar yüksək səviyyədə olmalıdır. Diş əti düzgün tikilməlidir, düzgün örtülməlidir. Əgər 3D şablon varsa, yəni düzgün sümüyün ortasından qoyulmalıdır. Əgər kəsiksiz implantasiyadan gerisi və ondan sonra 60-70% düzgün protezlənmə aparılmalıdır. Yəni implantı tanımalıyıq, qonşu toxmaları tanımalıyıq, ətraf dişləri tanımalıyıq və onu da vurğulayım ki, yəni əgər konstruksiya düzgün qoyulmursa ağız boşluğuna, əlbəttə ki, o periimplantit implant ətrafında problem yarada bilər, hətta irinləmə implantın itirilməsi. Yəni biz burada təəssüf nəyə görürük ki, məsələn, cərrahların yüksək səviyyədə apardığı əməliyyatlar, yəni bizim kolleqalarım, dostlarımız, hətta bizim klinikada cərrahlar özləri də, məsəl üçün, implantı düzgün yerləşdirir, protezlənməni aparır. Biz görürük ki, maliyyə tərəfindən pasientlar cərrahiyyəni aparır yüksək səviyyədə klinikada, bizim ya digər poliklinikalarda. Amma protezlənməni, ona görə ki, nisbətən asandır, üst tutur ucuz yerlərə, üst tutur ucuz konstruksiyalara və bu implantlarla artıq problemlər yaranır. Nə ondan sonra biz onları qəbul edə bilirik, ona görə ki, müqavilə əsasında digər bir səhvlər baş verə bilər. Pasiyent qalır ki, klinika arasında, cərrahiyyəni yüksək səviyyədə sümük köçürüb, ucuz vari konstruksiya qoyub, ona görə ki, orada iki yerinə bir deyiblər. Yəni, son vaxtlar biz belə pasiyentləri çox görürük. Onları da üst tutub demək istəyirəm ki, əgər proseduru bir yerdə etmişsə, həmin yerdə bitirin onu. Ona görə ki, bunun sığortası var, onun qarantiyası var. Mən görəm, pasiyentlər klinikalar arasında qalıb. Dişi burada qoyur, cərrahiyyəsini burada edir. O düzgün bir yer, məsəl üçün, xaricdə... Bir həkimə həvalə edin, ondan da tələb edin. Bəli, xaricdə belə bir tendensiya yoxdur. Təəssüf ki, bizdə Azərbaycanda o doktorlar o pasiyenti qəbul etməməlidir, göndərməlidir öz cərrahın üstünə, öz doktorun üstünə. Biz xaricə nə gördük ki, hətta eyni şəhərin, eyni pasiyenti gəldi digər doktora, məsəl üçün, heç kim qəbul etmir onu. Deyirdik ki, sizin klinikanız, sizin cərrahiyyəniz, biz tanıyırıq hamısını. Hamısı da yaxşı doktorlardır. Orada bitirin. Bizim heç bir ixtiyarımız yoxdur sizə toxumağa. Deontologiya. Bəli, deontologiya ixtiyarımız yoxdur toxumağa. Amma biz burada nə görürük? Son zamanlar artıbdır. O həkim işinə bilir. Yox, ona doktor, o yox. Yəni, cərrahiyyəni aparırsan, protokolu düzgün, digər bizim dostlarımız, biz eşidirik,
Pasiyent gedir ucuz klinikalara, ucuz yerlere, dişi diğer yerde qoyur. Birincisi, o doktorlar o pasiyenti almamalıdır. Ona göre deontologiya var. Yani burada büyük əməliyyat aparılıb, büyük iş aparılıb. Ya implantlar əgər düzgün qoyulubsa, ya qeyri düzgün qoyulubsa, əlbəttə ki, yani düzgün dör o pasiyentə toxunmaq. O pasiyent bitirməlidir o işi o doktorda harda başlayıb. Həm sığorta olacaq, həm garantiyası olacaq, həm problem olmayacaq. Amma təəssüf ki, pasiyent də düzgün etmir. Həkim də düzgün etmir. Ona görə üz tutmaq demək istəyirəm ki, pasiyentlərə də, doktorlarımıza da ki, əgər digər klinikanın pasiyenti varsa, bu iş aparılıbsa, o pasiyent o klinikada bitirməlidir o işi. Amma pasiyentin problemi yarananda, qaydanda o bir klinikaya yenə də orada uğurlu alınmır, oradan bu klinikaya gedir, digər klinikaya orada da uğurlu alınmır. Arada yəni böyük bir problemlər yaranır. İtirən pasiyent olur. Hətta yüksək səviyyədə aparılan iş olur problemi. Həmin bu perimplantda çıxardı, implant ətrafında irinləməyə. Hətta biz eşidirik digər klinikada. Bir ildən sonra pasiyent gəlib ki, doktor, 2-3 dənə implantı itirdim. Sizin sığortanız var. Deyirəm, gözəl, sığortanız var. Siz dişi harda etmişsiniz? Deyir, dişi mən getdim, məsəl üçün, başqa yerdə elədim. Deyirəm, bəs bu implantların üzərini necə açıblar, hansı sağalma qapaqları taxıblar, konstruksiyanı necə ediblər? Çox məsələn, konstruksiyanı yeni qoyanda gəlib bizi üst tutub göstərərdiniz. Biz bir rengen edərdik, baxardıq, sözümüzü deyərdik. Siz 2 ili yoxsunuz, məsəl üçün, gəlib deyirsiniz ki, burada 2 dənə, 3 dənə implanta problem var. Sizin probleminizdir. Xeyr, bu bizim problemimizdir. O digər doktor sizi qəbul etməməli idi və siz bu işi bitirməliydiniz bizim klinikada və sonra o 2-3 implantda əgər problem var idisə, əlbəttə sənən doktor müqavilə əsasən, sığorta əsasən sizə xidmət eləyəcəkdir. İtirən xəstə olur. Çünki bu həkim deyir ki, mənlik deyil, gələrdim mən qoyardım dişi. O da deyir ki, mənlik deyil, implantı səhv qoymuşdular. İtirən pasiyent olur. Ona görə də efir vasitəsini demək istəyirəm. Yəni, düzgün doktorlar, mən ola, mən xüsusən digər doktorun işini qəbul etmirəm. Yəni, kimsə gələndə deyirəm, öz doktoruma getir. O yaxşı doktordur. Gözəl doktordur. Mən almıram. Üzr hesab edin. Ona görə o pasiyentlər bir işi, cərahiyyəni, protezləməni bir klinikada aparırlarsa, o həmin klinikada bitirməlidirlər. O, böyük bir səhvdir. Məncə də. Dostlar, zəng etmək istəyirsinizsə, sualınız varsa 012-404-3110 nömrəsinə zəng edin. Və İnstagrama belə bir sual gəlib ki, aşağı protezi saxlayıram, üst protez düşür. Nə etməliyəm? O, bayaq sual vermişdir bir müəllim bizə ki, eyni implantla düzələ bilərmə? Diş implantasiya, 2 implant, əgər protezi saxlayıb fiksasiya eləmək istəyirsə, həmin protezi, ya digər protezi, protez istəyir pasiyent ağızda möhkəm dayansın. 2 implant. Əgər ümumiyyətlə protezdən azad eləmək istəyirsə özünü, bax, belə bir dişlər əldə etmək istəyirsə, o zaman 4-6 implant və protez aradan götürülür, keramik konstruksiyalar, dişlər qoyulur və pasiyent məmun qalır. Digər sualımız isə deyiblər ki, soda ilə dişlərimi yuyanda ağaracaq, yumuşam, amma diş minasını dəhşətli dərəcədə zədələmişəm, dişlərimdə həssaslıq artıb, nə edim, deyə soruşur danışacaqız. Doktora üst tutmalıdır, baxılmalıdır, yəni xüsusi bir təyinatlar var. Arzu olunandırmı ümumiyyətlə soda ilə diş yumaq? Yox, məsləhətdə ümumiyyətlə belə bir şeylər etmək. Xüsusi qarqara üçün, bilirsiniz ki, irrigasiya üçün, qarqara üçün antiseptik dərmanlar var. Hansı ki, dişləri nisbətən açır rəngini, nisbətən təsir edir, mikrobları öldürür. Və profesional olaraq ağardıcı sistemlər var. Yəni, bu home bleaching-dir. Yəni, ev ağardılması, kappa ölçü götürülür, dərmanlarla, ağardıcı vasitələrlə təmin olunur pasiyent. Hər gün gecə o kappanı taxır, o kappına yatır. 20 gün, 30 gün ərzində kappanın verdiyi daxilində gel, dişləri yavaş-yavaş ağardır. Xüsusi zoom bleaching var, lazer üsulla bilirsiniz ağardılma prosedurları. O bir prosedurla aparılır, məsəl üçün, rəngi çox ağ etmək olar. Və digər üsul isə adi airflow, yəni xüsusi tozlarla ağardıcı, amma orada çox rəng əldə etmək olmaz. Yarı rəng, ya dişlərin öz rənginə qaytarmaq olar. Həmin bu üç üsuldan istifadə etmək olar. Amma pasiyent başlayırsa özü nəsə etmək, xüsusi qarqaralarla tövsiyə dör. Ona görə də sodadan dişlərinizi yumayın. Mən bir məsələyə də toxunmaq istəyirəm. İmplant qoyulandan sonra dərhal protez yerləşdirmək olarmı? Yoxsa bir müddət gözləmək lazımdır? İmplant yerləşdirmək üçün, protezi dərhal istifadə etmək üçün protokol olmalıdır. Pasiyent öz protezləri olmalıdır. Öz protezlər ağız boşluğuna düzgün oturmalıdır və biz o protezləri virtual skandan sonra, məsələn, xüsusi çənələri xüsusi hazırlıqdan keçirdəndən sonra dərhal kəsiksiz cərahiyyəni edəndən sonra protezin daxilində
2 ya 4 dəlik açılır. O dəlik vasitəsilə xüsusi ataçmenlərlə fiksasiyasını protez otuzdurulur yerinə. Ya da biz istifadə edirik 4 implant. 4 implant, həmin 4 implant üzərinə xüsusi texnologiyada o protez qaytarılır ağız boşluğuna və artıq olur çıxmayan protez vida ilə bağlanır. Onda xüsusi hazırlıq lazımdır, pasientə izah eləmək lazımdır. Amma o proses, yaxşı sümük istəyir. Yəni, bilirsiniz ki, 50 Newton, 40 Newton sümük möhkəm olmalıdır. Əgər sümük 40-50 Newton deyir, 15-10 Newtonla implant əl vasitəsilə bağlanırsa, əlbəttə ki, o implant üzərinə protezi biz qoysaq, implant irinləyər, laxlayar, tərpənər. Yəni, o pasientlara üz tutub demək lazımdır ki, əgər sümük yaxşıdırsa, D1 deyirlər də, D1, D2, D3, D4, D1 sümüyü sərtliyi çox möhkəmdir, əlbəttə implantları dərhal yükləmək olar. Əgər bu D3, D4 sümüyüdür ki, implant əl vasitəsilə bağlanır, 10-15 Newtonla bağlanır kəniyə, orada ilkin fiksasiya yoxdur, əlbəttə o üsuldan istifadə eləmək riskdir, o üsul implantları irinədə bilər, pasient məmun olmayacaq, yəni o... Hamısı boşa gedəcək. Sona xanım telefon xəttindədir. Sona xanım, hər vaxtınız xeyir olsun. Salam, Melikim. Buyurun, eşidirik sualınızı. Mənim 59 yaşım var. 59, aha. Bəli, mənə demək sağ tərəfdə dişlərim var. Sol tərəfdə yuxarıda, aşağıda var, yuxarıda yoxdur. Mən deməli, yemək yiyəndə sağ tərəflə narkozka düşür də, sol tərəfə düşmür. İndi mən deməli, çanaq hissəm məndə ağrıyır, həddən artıq ağrıyır. Mən onu simkasıdır da, yəni simkasını orada var, yəni simkasını çıxadı, malicə eləyə bilərəm. Çənə hissəniz ağrıyır? Bəli, çənəm hissəm ağrıyır. Aha, rengin çəkdirmək istəyirsiniz? Rengini çıxatır və malicə olun. Əgər varsa orada, rengin çıxatır və malicə olun. Yanaşı olaraq hər hansı bir xəstəliyiniz varmı oynaqlarınızda? Osteoporoz, sümüy əriməsi və s. Xeyr, yoxdur xanım. Yoxdur. O ayaqda diz oynaqlarınız ağrımır ki? Diz oynaqlarım var idi, malicə olunmuşam, o da çoxdan olub. Hətta çoxdan olub. Yəni yoxdur, indi hal-hazırda yoxdur. Aydındır, aydındır. Təşəkkür edirik zənginiz üçün. Burada yenə də oyna gizgah çək. Mümkündür rengen çəkdirib baxmaq və bizdə hər bir müayinə mövcud, özünüz bilirsiniz, 3D kompüter tomoqraf, rengen, yəni pasient gəlib müayinədən keçə bilər. Burada yenə də bayaq vurğuladıq. Revmatoloji müayinə və oynaq başı xəstəliyi. Əgər revmatoloji müayinə, yəni negativdirsa, yəni çıxmırsa revmatizm, o zaman bir tərəfdə görürsünüz pasienti yiyir, digər tərəfdə diş yoxdur. Əlbəttə diş implantasiyası və pasienti diyetə otuzdurmaq lazım. Yəni bir ay, ay yarım sulu duru yemə qıdalanmalıdır. O tərəfdə sərt çeynəməlidir. Əlbəttə ağrılar avtomatik olaraq, yəni aşağı doğru gedəcək. Və mütləq mikroelementlərə baxıb, onları da qida əlavəsi olaraq vermək lazımdır ki... Ən vacib onu demək lazımdır ki, pasient iki tərəfli yeməlidir. Pasient bir tərəfli yiyəndə həm oynaq başı sıradan çıxır, həm dişdən sıradan çıxır, həm problem yaranır. Pasient iki tərəfli yeməlidir. Bəli, və əgər ağız boşluğunuzda, dişlərinizlə bağlı hər hansı bir probleminiz varsa, gedirsiniz Sənan Xanışev Diş İmplantasiya Mərkəzində Amerika Ağız İmplantologlarının fəxri diplomatı doktor Sənan Xanışevin yanında və o bu problemi ən qısa zamanda, ən müasir, ən keyfiyyətli üsullarla həll edir. Təşəkkür edirəm sizə, çox sağ olun. Biz davam edəcəyik, növbəti qonağımızla aritmiyalardan danışacaq. Görək, ürəyimizin ritmi niyə pozulur, onu kim pozur? Cangüdən davam edir dostlar və növbəti qonağımızla biraz əvvəl qeyd etdiyim kimi ürəyimizdən danışacaq. Sizin də ürəyinizdə hər hansı bir problem varsa, kimdənsə şikayətiniz varsa ki, mənim ürəyimin ritmini pozur, o zaman bizə zəng edin 012-404-3110 nömrəsinə və ya Cangüdən alt xətt Xəzər TV Instagram səhifəsinə öz sualınızı yazın. Bəli, ürəyimiz bizim orqanizmimizin mühərrikidir deyərdim, amma bəzən onun işinə mane olan faktorlar var. Bu faktorlar nədir, niyə yaranır onları, kim yaradır? Bu haqda birazdan, daha doğrusu elə indi, bu dəqiqə bizim həkimimiz məlumat verəcək. Belə ki, qonağımız, bu mövzuda çox güvəndiyimiz Ege Hospitalın kardiolog, aritmologu doktor Günay Rəhimovadır. Hər vaxtınız xeyir olsun, hər xoş gəlmişsiniz. Çox sağ olun. Kardiolog olmaq bir yana, bir də aritmolog olmaq, yəni çox çətindir. Çətindir. Elə deyil mi? Ürəyimiz sözümüzə niyə baxmır? Doktor. Son zamanlarda laf çox baxmır. Son zamanlarda aritmoloji xəstələrin sayı həddindən çox artıb. Sonu kimdə deyərdim, bəli, bəlkə də COVID-in bizə verdiyi psixoloji təsir və ya COVID-in həqiqətən də bizim ürəyimizin əzələsinə təsiri, ürəyimizin sinus düyününə təsiri aritmoloji xəstələrin sayını artırıb, bəli, dediyiniz kimi də çox-çox gəncləşibdir.
Ümumiyyətlə, biz aritmiya deyəndə nəyi nəzərdə tuturuq? Mənim şey, ürəyim birdən həyəcanlı tez-tez dönür. Bu aritmiyadır, xəstəlikdir? Biz necə ki, digər orqanlarımızın yığılmağını hiss eləməməliyik. Ürəyimizi də hiss etməməliyik. Yəni, ürək öz üçün orada normal yığılmalıdır. Amma hiss ediriksə, çox sürətlidirsə, çox yavaşdırsa və yaxud da ki, vurub-vurub dayanırsa, anidən çox sürətli pırıldayırsa, bunların hamısı aritmiyaların əlamətləri. Yəni, ritm pozulur, aritmiyanın mümkün olması, mövcud olması, ritmin pozulması deməkdir. Ritm normalda necə olmalıdır, ürəyin ritmi? Ritm normalda çox sakit. 70-80-90 arası bizim icra etdiyimiz fiziki hərəkətə uyğun olaraq artmalıdır. Bəli. Və yaxud da ki, yatdığımız zaman aşağı düşməlidir, sakit olduğumuzda aşağı olmalıdır. Çox həyəcanlandığımızda təbii ki, artmalıdır. Gözəl, yəni sizin də efirdəsiz, emosional danışırsınız, 80 olması tam olmalıdır. Bəli. Yəni, normalda pozulmamalıdır. Pozulmamalıdır. Yaşa bağlı olurmu bu? Biz bəzən uşaqlarda da görürük. Uşaqlarda, yeni yetmələrdə görürük. Bəli, uşaqlarda və yeni yetmələrdə ritmin sürətli olması normaldır. Bəzən bizə təlaşla uşağı gətirirlər, bu uşağın ürəyi çox sürətli vurur və s. Yəni, müəyyən normativlər var. O normativlərin mən çox dərin girməyəcəm, hansı yaşda necədir. Amma kiçik yaşda uşaqlarda hətta onlar yatdıqda belə, ki yatdıqda bizim ürəyimizin nəbzi azalır. Amma hətta onlar yatdıqda belə nəbzinin aşağı olması tam normaldır. Amma yaşlılarda niyə bu proses baş verir və niyə nəbzləri artır belə deyə aritmi olur? Daha çox təzyiq xəstələrində. Çünki təzyiq artdıqca ürəyin sol qulaqçığı böyüyür. Sol qulaqçıq böyüdükcə də orada hər növ aritmiyə rast gəlmək olur. Yəni, ilk növbədə əgər bizim yanımıza yaşlı bir insan aritmiya ilə yaxınlaşıbsa, mən birinci təzyiq sorğulayaram. Və deyim sizə ki, yaxınlaşan 80-90% da həqiqətən aritmiyan var deyən insanların çoxunun təzyiqi yüksək olur. Bax, bizi tamaşaçımız izləyir hal-hazırda. Necə bilsin ki, onda aritmiya var yoxsa yoxdur? Hansısa bir siqnal, simptom və yaxud özü necəsə yoxlaya bilər və yaxud bəlkə bir səsləndirək, ürək necə döyülməlidir? Həqiqətən də bəzən heç bir əlaməti olmayan insanda da aritmiya olur. Yəni, düzgün sualdır verdiyiniz sual. Yəni, nəyə hiss eləyər? Məsələn, təzyiqə baxdıqda görər ki, nəbzi təzyiq göstərir 120-80, atıram, nəbz 40. Və 40 niyə 40-dır? Orada aritmiya var, indi bilirsiniz, elektron aparatlar var və elektron aparat aritmiyanı qeyd edə bilmir. Ona görə də nəbzi 2 dəfə aşağı göstərir. Bu, hiss etməyənlərdədir. Hiss edənlərsə belə hiss edirlər. Ürəyin vurdu-vurdu, bir dənəsi vurmadı. Hətta bəzən əllərinin nəbzlərinə qoyurlar, çox məsələn bilən, çox təzyiqdən baxanız, vurdu-vurdu, bir dənəsi yoxdur. Yenə vurdu-vurdu, bir dənəsi yoxdur. Yəni, bu aritmiyadır. Aritmiyanın ümumiyyətlə növləri həddindən çoxdur və ya çox sürətli anidən vurmağa başladı. Məsələn, pasientlər var, bizə gəlirlər, 20 ildir, 30 ildir, bu yaxınlarda çox məşhur bir psixologumuz bizə yaxınlaşdı, 40 ildir ani sürətdə başlayan, 200-ə yüksələn nəbzi olur. Çox sürətli, 40 ildə ona dözür. Bəlkə insanların dərdini dinləməkdən o günə düşünür. Yox, ondan deyil. Bu, ürəyin içərisində anadan gəlmə yollardır. Belə deyim də, bunu indi biz biraz hər kəsin başı qarışmasın deyə. Bunun anadan gəlmə növləri var ki, özünü bürüzə verir bəzən 30 yaşından sonra. Pasiyyət nə hiss eləyir? Sakit oturmuşdum, heç də həyəcanlı deyiləm. Ani şəkildə nəbzim 180-200-ə qalxdı. 1 saat, 2 saat davam elədi. Bəli. Supraventikulyar tahikardiya. Bunlar təcili yardım çağırırlar. Təcili yardım artıq bilir onun dərmanı. Çox vaxt izapsin, verapamil vurur venadan və vurduğu an keçir. 3 il, 5 il, 10 il vurduğu an keçir. 12-ci ildə deyək, məsəl üçün təqribi deyirəm, dərmanı vurur, keçmir aritmiyə. Pasiyenti xəstəxanaya gətirirlər, elektroşok edirlər və s. və yaxud və məhz bu tip xəstələrin biz ürəyindəki döyüntüləri ablyasiya edirik, yəni yandırırıq. Necə eləyirik? Bud venasından daxil oluruq, o həmən patoloji ocağı tapırıq və haradan çıxırsa onun yerini bir dəfəlik söndürürük. Və belə deyim, pasiyenti bu illərlə təcili yardım çağırmaqlardan və s. xilas edirik. Yaxşı olmazmı ki, elə birinci dəfədən gəl o ablatsa eləyəsiniz, o işitdən söndürərsiniz onu. Siz bilirsiniz ki, Azərbaycanda heç kim birinci dəfədən həkimə gəlmir. Yəni, biz çağırış edək ki, əgər aritmiyanız varsa, nəbziniz birdən-birə çox yüksəlirsə, gedin, vaxtında bunu bir dəfəlik müalicə elətdirin ki, sonra çünki təcili yardım gecikə bilər. Bəli, son zamanlarda çox gecikir. Elə rayonda olarsınız, orada o tədbirləri aparmaq üçün avadanlıq olmaya bilər. Nə bilim, təyyarədə ola bilərsiniz. Yəni, biz bilmirik o aritmiya nə vaxt olacaq. Ona görə də vaxtında müraciət edib, məncə, ablatsiya elətdirib bu problemi aradan qaldırmaq daha məqsəd uyğundur. Bir də dərman içmək hər zaman xoş bir şey deyil. Dərmanların əlavə təsirləri var, xüsusən antiaritmik dərmanlar. Bəzən pasiyent gəl deyir ki, mən 30 ildir filan dərman içirim. 30 il bir dərman içilməz. Təbii ki, bu qaraciyər, mədə, həzm sistemi və s. 012-404-31-10-dur bizim əlaqə nömrəmiz, dostlar. Ürəyiniz ritmi pozulubsa, bizə zəng edin. Çünki Ege Hospitalın
kardiyolog aritmolog doktor Günay Rahimova hal-hazırda studiyamızdadır və məhz ritmi pozulan ürəklər üzrə mütəxəssisdir. Bizim Instagram səhifəmizə sual gəlib, bir valideyn narahatdır ki, oğlumun 12 yaşı var. Oğlumun demişdi, nə mi? Oğlumun 12 yaşı var və bir də görürsən ki, dayandığı yerdə ürək başlayır tez-tez döyünməyə və biz onu hiss edirik. Bu aritmiyadır mı, yoxsa bəli, yetkinlik dövrünə bağlı ola bilir mi? Əgər dayandığı yerdə ani sürətdə çox yüksəlirsə, biri var misal üçün insan özü beynində nəsə fikirləşə bilər, nəbzini artıra bilər. Və bu normal bir hal. Bilirsiniz, bilməm, bir ara televiziyada vardı. İnsan çox ciddi düşünüb nə ürəyini dayandıra da bilir. Yəni, nəbzini artıra bilər. Amma biri də var ki, pasiyent sakitdir, heç bir şey düşünmür. Nəbzi anidən 180-ə qalxdı, 170-ə qalxdı. Bunu da son zamanlar bizə valideynlər soruşur, necə yoxlayaq? Allah'a şükür, hamı saturometr aparatı ilə tanış oldu bu 2 ildə. Saturometr aparatları nəinki saturasiyan göstərir, həmçin nəbzi də göstərir. O anda məhz nəbzə baxmaq. Saatlar mı? Saat məsələn deyək, hər kəs taxmırsa, saturometr çox həm, yəni belə deyim, qiymət cəhətdən uyğundur. Alıb, əllərinə bax, taxacaqlar və bizə rəqəmi bildirəcəklər. Rəqəmə əsasən artıq biz yaşa uyğun olaraq aydın şəkildə deyə biləcək ki, bu doğrudan da aritmiyadırmı, yoxsa aritmiya deyil? O zaman baxıq, belə bir rəqəmlər deyə təxmini. Anadan olduq və həyat boyunca, məsələn, 70 yaşa qədər nəbzimiz neçə olmalıdır? Neçə olması normaldır? Belə deyim, kiçik uşaqlarda 140-150-yə qədər olması normaldır. Uşaqlar aktiv yeni doğanlar. Bəli. Get-gedə böyüyərkən, məsələn, yeni yetmələrin, orta yaş uşaqların, belə deyim, 6-7-8 yaş, 100-110 arası normaldır. 11-12-13 yaşında 90-larda, 110-larda normaldır yeni yetmələrdir. Artıq biz 18 yaşına çatanda yetkin insanıqsa, nəbzimiz 70-80 arası olması normaldır. Bundan daha yüksək olanda insan hiss edir. İdmançılarda bilirsiniz, nəbzi aşağı olur. Yəni, bəzən gəlir futbolçularda xüsusən uşağın nəbzi 60-dır. Soruşuruq, bəli, profesional 2 il, 3 il, 4 il dalbadal idmanla məşğul olur. Bu mən mövladım həftədə bir-iki dəfə futbol oynayıram, onda nəbzi 60-lardadır. Bəli, futbol ümumiyyətlə ürək nəbzini azaldır. Əslində, nəbzin aşağı olması gözəl bir şeydir. Əgər bu patologiya deyilsə, 60-70 olması insan daha rahat yaşayır, daha və çox dayanıqlı olur. Belə bir sual verəcəm sizə. Son illər biz təəssüf ki, bunu görürük gənc insanlarda ani ürək dayanmasına da səbəb olur, aritmiyalarda səbəb olur, energetik içkilər normadan artıq istifadə olunması, müxtəlif dopinglər, müxtəlif qida əlavələri idman üçün nəzərdə tutulan və s. Bunlar necə təsir edir ürəyimiz ritminə? Çox ciddi təsir edir. Energetik içkilər bunun haqqında mən bəlkə 100 dəfə danışmışam. İnsana enerji vermir. Bəli, enerji vermir. Bizim bədənimizdə olan hansısa bir enerjini oğurluyur. Və maksimum 10 dəqiqədən sonra insan özünü çox ciddi halsız hiss edir. Niyə oğurur? Oğurarkən də və halsız hiss edərkən ki, nəbz adi 150-160-a qalır. Bizə energetik içki sonrası ürək dayanması ilə gələn ən azı mən 2-3 dənə gənc şəxsən öz praktikamda xatırlayıram ki, təkcə mən özümü deyirəm. Ürək dayanması, mədəcik taxikardiyası, 200-lərə qədər nəbzin yüksəlməsi, energetik içki içib və sizin dediyiniz kimi dopinglərdən istifadə edib çox sürətli idman etmək, performansı artırmaq üçün. Bəli, bunlar performansı artırmır, əksinə ciddi aşağı. Mən buradan özümü tutmaq istəyirəm. Milyonlarla Instagram izləyicisi olub insanları energetik içki içməyə çağıran məşhurlara, blogerlərə biraz diqqətli olun. Çünki istəmədən zərər verə bilərsiniz. Başa düşürəm, pul qazanmaq istəyirsiniz. Amma ən azından miqdarın önəmli olduğunu qeyd edin ki, insanlar limitsiz istifadə edib sonra aritmiyalardan xəstəxanalara düşməsinlər. Aysel xanım, hər vaxtınız xeyir olsun. Salamlayıram sizləri. Doktora sualım var. Buyurun, eşidirik. Mənim 28 yaşım var, ürəyimdə döyüntülər olur məndə. Yəni, belə 100-dən yuxarı olur, ən yüksək 120-yə qalxıb məndə ürək döyüntüm. Elə bir ki, bilmirəm bu nəyindən ola qədər olur, ən çox da səhərlər hiss edirəm, səhər yeməyindən sonra. Səhər yeməyindən sonra hiss edirsiniz? Bəli. Aydındır mı sual? Bəli, aydındır. Təşəkkür edirik zənginiz üçün. Buyurun. Belə deyim, səhər yeməyindən sonra döyüntülərin olması normaldır. Yəni, insan bəzən səhərlər durur, çox ac olur, acılıq qan şəkəri aşağı düşür, yemək yemək istəyir, normaldır. Təbii ki, burada Aysel xanımın çəkisi çox önəmlidir. Səhərdə nə qədər yemək yeməsi önəmlidir. Nə yediyi önəmlidir. Nə yediyi önəmlidir. Məsələn, ac qarına bal yiyəndə bir də görürsən, adam belə havalı olur. Bəli, olur. Və yanaşıq xəstəliklər. Mütləq şəkildə zob yoxlanılmalıdır, tiroid xəstəliklərində. Anemiya yoxlanılmalıdır. O da səhər duranda bəzən özünü
şəkildə bürüzə verir. Gecələr, məsələn, çox gec yatmaq, səhər yorğun şəkildə oyanmaq, ruhsuz, keyfsiz oyanmaq, bunun özü də ürək döyüntünün artmasına səbəb olur. İdmanla məşğul edib olmamaq, yəni adi bir dənə, məsələn, axşam hər hansı bir iş görüb, yorulub, uzanıb, səhər durur, fiziki tolerans yoxdur və təbii ki, ürək döyüntüləri artacaqdır. Yəni həyat, bir də duz. Yəni, duzun miqdarı çox önəmlidir, indi xanımdan onları soruşmadıq. Duzun miqdarını artıq qaçırdırsa, gecə mütləq ödemlə yatır. Siz diyetolog olaraq bunu gözəldirsiniz. Bəli, danışırsınız, əlbəttə artırır. Və səhər duranda normal şəkildə CD-yə gedə bilməmək, bədəndə ödemin hələ ki olub qalması, ürək döyüntünün artmasına. Yəni bunlara diqqət eləsə xanım, düşünürəm düzələr. Günay xanım, yuxu necə təsir edir? Çox ciddi şəkildə aritmiyalara səbəb olur. Məsələn, mənim yanıma gələn pasiyentlərdə mütləq bir şey soruşuram. Gecə növbəsinə qalırsınızmı? Gecə növbəsinə qalan bu mühafizə və s. nə bilim, həkim, tibb bacısı, personalı və s. mütləq şəkildə aritmiyalar olur. Yatmamaq, yuxusuz olmaq, vaxtı vaxtında yatmamaq və ya 3 gecə, 4 gecə ard-arda bəzən növbə götürür insanlar. Yəni çox ciddi məhv eləyir ürək əzələsini də, ürəyin elektriki sistemini də. Aritmiyaların çoxu burada meydana gəlir. Gecə növbəsində çalışan insanlar bir çox xəstəliklərə yaxalanma riski daha çoxdur. Hətta artıq çəkidən də daha çox əziyyət çəkirlər. Şakir bəy telefon xəttindədir. Hər vaxtınız xeyir olsun. Salam doktor. Doktor, mənim sualım ondan ibarətdir ki, mənim qızımın 30 yaşı var, 30 yaşı var. Ürək ritimləri bunun adi halda da dəfələrlə ölçür, 100-dən yuxarı olur. Nə bilim, 110, 111, nə bilim, 108, yəni 100-dən yuxarı olur. Çəkisi nə qədərdir, onu soruşum. Çox çəkisi var mı? Aparmışam, kardiyoloqum. Ürəyində heç bir problem çıxmır. Yəni kardiyoqrama, hər şey olur, amma ürəyində problem çıxmır. Okey, Şakir bəy, neçə kiloqramdır qızınız? Qızımın çəkisi bir az çoxdur. Haradasa 73 kiloqramdır, boyu isə 1.54-dür. 1.54. Aydındır mı sual doktor? Aydın. Təşəkkür edirik və bir çox həkimlərə aparıb, nəticə yoxdur. Artıq. Yəni, hər şey normaldır deyiblər əslində. Normaldır. Ya, elə normal da çıxar. Kardiyoqram, exo normal çıxar. Yəni, çəkinin önəmi çox ciddidir ürək xəstəliklərində, artıq döyüntüdə və s. Baxın, boyu 1.50-lərdədir, çəkisi 75-dən yuxarıdır. Təbii ki, o ani hərəkət eləyəndə ürək döyüntüsü yüksək olacaq. Yenə də yanaş xəstəliklər yoxlanılmalıdır. Tiroid olur artıq çəki. Niyə artıq çəki yəni, var? Yəni, tiroid dediyimiz zobunu yoxlatdırır. Zobu, bəli. Qarmonal qadın qarmon onları yoxlanılmalıdır, onların fonunda ola bilər. Və menstruasikla baxmaq lazımdır, mütləq, çünki ola bilər ki, POCOS var, polikistik ovar sindromu var, çəkiyə bağlı olaraq. Təzik yüksəkliyi ola bilər, çünki çəkisi yenə də artıqdır, duzu artıq qaçırda bilər. Yəni, yüz əslində patologiya deyil. Amma sadəcə pasiyenti narahat edirsə, təbii ki, edər yüz, yəni bunun üzərinə düşmək lazımdır. Bir də bu tip xəstəyə mən nə qədər döyüntüsünü salan dərman verim? Mən vermirəm, bəyənmirəm də verməyidir. Verə bilərik əslində. Verərik, bir beta blokatorlardan birini yükləyərik, pasiyentin döyüntüsü 70-80. Amma niyə? Yəni, o yanaşı faktorları aradan götürsə öz-özünə düzələr axırək. Aydındır. Aydındır və məncə ətraflı müayənədə və həyat tərzi dəyişikliklərini bu problemləri daha çox biz görürük ki, həllini tapır. Amma istənən halda Günay xanıma müraciət edin, baxsın, dəyərləndirsin və çünki biz həmişə deyirik, xəstəlik yox, xəstə var və hər bir xəstəlik xəstələrdə fərqli ola bilər, fərdi ola bilər. Tam müayənədən keçdikdən sonra ən azından səbəbini sizə bildirəcək. O səbəbi də aradan qaldırmaq üçün yolları göstərəcək. Ege Hospitalın kardioloq-aritmoloqu doktor Günay Rəhimova studiyamızın qonağıdır dostlar. Biz aritmiyalardan danışırıq. Doktor, belə bir sual verəcəm. Son illər çox görürük kofein istifadəsi, kofe şoplar, insanlar kofe içir, gecə gündüz baxmırıq, içirik. Düzdür, bəzi kofe şoplar saat axşam saat 9-da bağlanırlar ki, bu saatdan sonra kofe içmək olmaz, buna görə respekt, hörmət və təşəkkür. Amma yenə də kofeinin bizim ürəyimizin ritminə təsiri. Ciddi şəkildə sinus tahikardiyası verir və belə deyim, bizdə bir ara Avropa inteqrasiya ilə bağlı kofe biraz da dəp alınaldı. Yəni, çay içdiyimiz halda anidə hamı keçdi kofeyə, səhərlər acı qarına kofe. Çox seçmir, bəli, bəli, bəli. Oyanmaq naminə və s. Yəni, zərərlidir. Yəni, günə heç olmasa ən azı 2 fincandan oyana keçməməlidirlər. Bu yaxınlarda bir həkim dostumuzla danışıram. 7 fincan, 8 fincan içirəm. İndi salıb 2 fincanı, təzyiqim qalxır. Deyim, təbii ki, kofedən olacaq. Yəni, kofe özü bir energetik kimi yüksəldən bir şey bədəndəki prosesdə. Düşünün ki, energetik içkinin bir başqa variantıdır. Amma energetik içkidənsə kofe içmək yaxşıdır. Təbii ki, daha təbii yaxşıdır. Ki, bəli, daha bu arada şəkərsiz için. Bəli. Və yaxud deyək ki, kofeinin miqdarı daha az olsun istəyirsə, kofeini az əlavə edə. Əgər sırf o dad sizə maraqlıdırsa, bitki südlərindən hər hansı birini əlavə edə bilərsiniz. Soya, badam, kokos südü və ya laktozsuz süd, inək südü yox, inək südü inəklər üçündür. İnsan üçün nəzərdə tutulmuyor. Fürsətdən istifadə edin, bunu da deyək. Və
bu şəkildə azalda bilərsiniz miqdarına və növünə. Mən də sevirəm kofeini, amma yəni yeri gələndə onu mən günə 7-8 stəkan içə bilmərəm. Və saat 3-ə kimi içib bitirməyi tövsiyə edirik. Bir də çaya, onu da deyəcəm, yeri gəlmişəm. Bizi uşaq vaxtımızdan çox ciddi çaya öyrəşdirdilər. Bilirsiniz, uşaq ağlayan kimi şirin çay verirdilər ağzına. Bəli, su. Çayı suyla əvəzləmək bu ürək əzələsinə də gözəl təsir edir. Yəni bir çox şeylərə gözəl, həmçinin aritmiyalarda da mən bacardığım qədər yanıma gələn pasientlərdə çayı suyla əvəzlədirəm. Həm də ki bu kofe çay hər ikisi sidi qovucu effekti var doktor. İstəyirəm o oradan da girək məsələyə. Bəli, sidi qovucu effekti xüsusən kofedə bədəndən küllü miqdarda kaliumun yuyulmasına gətirib çıxardır. Kalium bizim ürək əzələmizin normal işləməsi üçündür. Və Panangin deyə bir tabletka var Ruslardan tərkibində kalium var. Məsələn, aritmiyası olan pasientlərə köhnə Rus dövrünün həkimləri və kömək də eləyirdi. Yəni. İndi də kömək eləyirdi, mən də yazıram. Niyə? Çünki kalium ürək əzələsinin normal işləməsi, aritmiyaların olmaması üçündür. Və biz də sidiyə getdikcə, çox sidiyə getdikcə bədənimizdən o kalium yuyulur. Ona görə də döyüntü artır normal olaraq. O zaman banan yeyək, məsələn. Bəli, banan, tvarok, bunların qarışığı, yəni çox gözəl səhərlər, misal üçün, tövsiyə edirəm. Tabletka içməkdənsə banan kəsmik, bəli, qarışığını edib yemək olar. Bəli, banan kəsmik. Yulaf da olar biraz. Ərik qaysı orada çox yaxşı təsir eləyir. Bəli, qara qaysı xüsusilə. Doktor, bir məsələyə toxunmaq istəyirəm. Bizim zərərli vərdişlərimiz və aritmiyalar, yəni siqaret çəkmək, içki necə təsir edir? Çox ciddi içki, yəni içki sonrası bizə sürətli 180-200 aritmiyası ilə gətirilən pasientlər və ya tərsinə deyim, pasient bizə gecə və ya səhər tezdəndən 180-200 ilə gəlirsə, mənim birinci sualımdır ki, gecə çoxmu içmişsiniz? Və demək olar ki, hamısı hər cavabını verir. Yəni, içki ciddi şəkildə təsir edir. İçkin sabahsı, o dediyimiz o xüsus sindrom var, paxmel sindromu deyilir deyəsə, ayılmaq istəyəndə susuzluq və sürətli döyüntü başlayır. Çox sürətli gəlirlər, biz onlara dərman yazırıq, dərmanla edə bilmirik, ablasiya edirik, ablasiya edə bilmirik, elektroşok edirik, yəni 100 cür prosedur edirik. Və içkiyə çox alidə olan insanlarda da ürək əzələsi böyüyür. Həqiqətən də içki kardiomiyopatiyası deyilən, içki ürək çatışmamazlığı deyən bir diaqnoz var. Və nikotin də. Çünki bəzi insanlar deyir ki, mən siqara çəkirəm, iştahım azaldır, arıqlayıram və s. Bu da əslində ürəyin ritminə təsir edir. Və ritminə və ürək damarlarını tutursa, infarkt keçiririksə, dolayı olan infarkt aritmiyalara səbəb olur. Yəni, heç də düşünməsin ki, içki birbaşa aritmiya törədirsə, siqaretdə dolayı olan aritmiya törədir. Buna görə də xüsusilə nəzərə alsaq ki, bugünkü gənclərimiz burada energetik içki, burada spirtli içki, burada da əlində siqaret olur. Bunlar hamısı çox zərərlidir və geri dönüşü olmayan problemlər yaradır sağlamlığınızda. Ona görə də imtina edək, elə deyilmi? Təbii ki, imtina edək. Bizim nə qədər vaxtımız qalıb? 2 dəqiqə vaxtımız qalıb, doktor. Mən istəyirəm, siz bu kamera, siz müraciət edin ki, pasientlər Ege Hospitala, kardiolog, aritmolog, doktor Rəhimova günayın qəbuluna hansı problemlərlə gələ bilərlər, hansı şikayətlərlə? Bu kameraya. Mənim arxamdakı. Sizin arxanızda. Mütləq şəkildə, əgər sizdə çox sürətli döyüntü varsa, ani şəkildə bayılma varsa, bayıldıqdan sonra ətrafdakı səsləri eşitmədiniz, oyandınız, bilmədiniz proses necə baş verdi, bu ürəyə dəlalət edir. Artıq çəkiniz varsa, təziqiniz yüksəlirsə və təziq yüksəlməsi fonunda aritmiyalar varsa və bu halların hamısında bizə müraciət edə bilərsiniz. Müraciətiniz inşallah ki, sababsız, səbəbsiz qalmayacaq. İnşallah. Günay xanım, bəlkə hansısa sualı vermədim. Genetik xəstəliklərə qısa toxunmaq istəyirəm. Son zamanlarda ani şəkildə ölümlərin sayı artıb. Yəni, insanlar yatıb durmurlar və s. Genetik xəstəlikləri necə yoxlayaq, necə bilək ki, bizdə bu varmı, yoxmu? Bəsit kardiogramma ilə. Demək olar ki, bəli, ürək genetik xəstəliklərinin, demək olar, 90%-ı kardiogrammada görsənir. Bu, o zaman günün mesajı olsun ki, genetik ürək xəstəliklərinizi tək bir kardiogramma ilə öyrənə bilərsiniz. Ən ucuz və ən səmərəli metodadır. İstənilən halda, ürəyimiz dəyərlidir. Hətta biz birini sevəndə də deyirik ki, sən mənim ürəyimsən. Amma diqqətli olun, ürəyinizi kimə və nə üçün əmanət etdiyinizi bilin və elə ürəyinizin də can güdəni, belə deyək, güvəndiyimiz həkimlər olsun dostlar. Bugünlük bu qədər. Özünüzə yaxşı baxın. İşiniz avant, canınız sağlam olsun. Həftə içi 5 gün saat 10:30-dan etibarən Xəzərdə Can Güdəni izləməyi unutmayın. Hələlik.